günləri möhtəşəm bir gündür. Möhtəşəm bir ona görə deyirəm ki, bir uşaq dünyaya gəlib. Təbii ki, o da həm Allahın izni ilə və İlahə xanımın köməyi ilə. Bu günləri Səmaya xanımın qızı, Səma xanım, həmin övladımızı dünyaya gətirəcəkdir. Çox gözəl qızımız var və qızımızın istəyi ilə biz bu günləri buradayıq. İnşallah ki, balamız sağ-salamat, İlahə doktorun köməyi ilə Səma balamıza veriləcəkdir. Oğlumuzun adını artıq bilirik, çünki məndən istəyiblər ki, adını qulağına oxuyaq. Şərur, bəli. Atası da dünya çempionudur, çox sevdiyimiz Ceyhun Şərurlu. İnşallah Məhməzim oğlunu özün kimi güclü, qeyrətli, namuslu böyüdərsən. İnşallah da elə də olar. Qapımızdan içəri girəndə, ilk dəfə konsultasiya gələndə nə dediniz? O söz mənim qulağımda indi də cingildir. Doktor Səma sizə əmanət. Və biz də dedik ki, inşallah sağ-salamat Səmanı da, balamızı da təhvil verəcəyik. Və o an gəlib çatdı. Artıq keçək əməliyyatımıza, övladımıza, ailəsinə qovuşduraq. Saniyələrimiz qalır. Şərur oğlumuz gəlir. Göbəcəsi iki dəfə dolanıb Şərur oğlumuzun başına. İki dəfə göbək. İki dəfə. Ay, vay, vay. İki dəfə dolanıb. Bu bir, açıram. Bu da iki. Ay, sağ olun, nə doktor. Davay, getdik, getdik. Varlanacaqsan, Səma. Maşı, oyandıq, oyandıq. Oyandıq. Oyuncam. Can! Gəl, görün bir dənə. Can! Duyacaq, mamasına verəcək inşallah. Hər şeyini çəkdir. İdmançı oğlan gəldi. Tam klasifikatlaşmış, səhvləşmiş bir cibdiydi. Və biz əməliyyatımızı 5-ci günə salmışdıq. Cümə gününə, amma məcbur olduq, artıq bugün elədik. Çünki artıq qan devranında dəyişikliklərin, qan devranda pozunluqların ilkin əlamətlərini biz almışdıq bir gün bundan öncə. Və vaxtında diaqnostika ən vacib məsələlərdən biridir. Məsəl üçün, belə bir vəziyyətdə biz əgər gecikmiş olsaydıq, ana bətnində uşağımızı itirə bilərdik. Gedək indi hara, mamaşinin qucusuna. Bax, gör nə gözəl oğlan gəlib, gör necə oğlan gəlib. Hə, gələcəyin kişisi gəlib, eh? Ay, maşallah. Gəl, gəl, gəl. Hacı, nədir?